Mənim adım Nərgiz İbrahimovadır. Deloitte Akademiyasının rəhbəriyəm. Müxtəlif mövzularda əlbəttə mən də təlimlər keçirəm. Özüm də hal-hazırda tələbəyəm. George Washington Universitetində təhsilin idarə olunması və insan inkişafı mövzusunda magistratura təhsilimi davam elətdirirəm. Deloitte Akademiyasında biz bir çox təlimlər keçiririk. Bunlara həm public, ictimai təlimlərimiz var, həm müxtəlif vebinarlarımız var, korporativ əsaslı keçən təlimlərimiz var. A Cup of Knowledge seriyası, sizin de qoşulduğunuz vebinarlar silsiləmiz var. Bir de bizim məktəblilər üçün hazırladığımız Karusellər adlı vebinarlar seriyamız var. Bu sırf uşaqlar üçündür. Orada da müxtəlif mövzuları biz öz cəmiyyətimizə təqdim edirik. Bugünkü mövzumuz PowerPoint'da qeyd elədiyim kimi səliqəli, gözəl təqdimatların hazırlanması ilə bağlı bizim də göndərdiyimiz e-mailda qeyd olunan bəzi funksiyalar və vacib funksiyalar haqqındadır. İlk öncə bizim auditoriyaya belə bir sual ünvanlamaq istərdim. Baxın, iki üst səhifəsi var. Biri biz bir şirkət adı özümüzdən fikirləşmişik burada. Big Bank. Big Bank'ın kredit məhdudlarını qeyd eləmişik. Bir də ki, belə bir başlıq var. Bunların hansını istifadə edərdiniz? Bir və iki olaraq satış Kimdəsə səhifəsində qeyd bildiriş edərdiniz. açıqdır. Kimdəsə bildiriş açıqdır, mesaj bildiriş. Sizi rahat eşitmək olmur. Zəhmət olmasa onu bağlayabilirsiniz. Bir iki dəqiqə. İştirakçılardan kimisə bildiriş açıqdır. Nəfis xanım, sizin səsinizi eşitmək olmur. Hamıdan xahiş edəcəm ki, mute eləsinlər mikrofonları. Mən belə baxıram, hamıda mikrofonlar bağlıdır. Eşidirsiniz məni indi yaxşı? Bəli, Eşidir. səs eşidilir, sadəcə arada bildiriş səsi gəlir. Qoşulanlar Ona olduğuna görə görə eşitmək olmur. Aydın. İki qeyd eləyiblər. Hamı iki qeyd eləyib. İki ilə bağlı nə xoşunuza gəlir? Bəli, təəssüf ki, bu doorbell qapı zəngi söndürülməyib. Zəng hazırlananda call-on settingi ona görə bu şəkildə səs gəlir. Asil xanım deyir bir. Yəni bir deyənlər də var, iki deyənlər də var. Nə üçün bir, nə üçün iki? İki mövzuyla daha əlaqəli təsvirdir. Ona görə daha aydın başa düşmək olur mövzunu. Orada yazını oxumadan da ona görə. Aha. Əslində PowerPoint təqdimatları hazırlayanda müxtəlif şəkillərdən istifadə eləmək olar. Bəzi hallarda bu birbaşa şəkillər ola bilər. Bağlı olmalıdır bir-birinə. Və yaxud da bizim birinci slaytda göstərdiyim şəkili də istifadə eləmək olar. Nə üçün? Çünki əgər şirkət daxilində siz hər hansısa bir təqdimatlar hazırlayırsınızsa və yaxud da müştərilər üçün və yaxud da əməkdaşlıq elədiyiniz şirkətlər üçün orada vacib deyil ki, birbaşa həmin şəkil əks olunsun. Əlaqəli şəkillər ola bilər. Amma kimsə dəyişikliklər və yaxud da bir strateji dəyişiklik, çox böyük dəyişiklik kimi də bir məhsulları təqdim eləyəcəksə, İnsanların marağını cəlb eləmək üçün bu kimi şəkillərdən də istifadə eləmək olar. Və qrupdan belə bir sual soruşmaq istəyirəm ki, siz öz slaytlarınıza şəkillərləşdirərkən şəkilləri hardan götürürsünüz? Google'da. Google'dan. Yani. Sonra.
Bir şey Google'dan Aha, istifade. kan bağlı. Adlı bir sayt var ki orada əlaqəli təsvirləri tapmaq daha rahat olur. Mən Bəli. çox Google ve Canva'dan istifadə edirəm. Mən indi chat listəsində bir ünvan qeyd eləyəcəm sizin üçün. Ünvan freepik.com'du. Freepik.com'dan istifadə edə bilərsiniz. Burada ödənişsiz əsasda çoxlu professional şəkillər var. Mən tövsiyə edərdim ki, sizə Google'dan istifadə eləməyəsiniz. Xüsusilə də 90-cı illərdən qalma o insan şəkilləri var. Komanda işi ilə bağlı bir-birinin əlindən tutublar, bir stol arxasında oturublar. İnsana oxşayan belə bir obrazlar var, hansılar ki çəkilib. Onlar köhnə modellərdir və onlardan müasir dizaynda artıq istifadə olunmur. Bu səbəbdən bilərdim ki, onları istifadə eləməyəsiniz. Bəzi saytlar var ki, orada ödənişsiz əsasda şəkillər var, infografikalar var, müxtəlif dizaynlar var. Xanımın qeyd elədiyi kimi Canva-dakı ideyalardan yararlanmaq olar. Amma səhv eləmirəmsə, Canva-da o faylları yükləmək olmur. Yəni, bir çox saytlar var ki, onların üzərində hətta siz PowerPoint slaytlarını hazırlayabilirsiniz, amma sonradan onu yükləyebilməyəsiniz. Bu isə çox böyük bir vaxt itkisidir. Çünki bizə lazımdır ki, bizim hazırladığımız slaytlar sonraya qalsın və şirkət daxilində çox istifadə olunsun. Bir məqamı da toxunmaq istəyirəm ki, elə şirkətlər var ki, məsəl üçün Deloitte kimi, bizim özümüzün xüsusi bir brand tələblərimiz var. Biz heç Google'dan da şəkillərdən istifadə edə bilmərik. Və məhz bu səbəbdən biz hər hansısa bir təqdimatlar, təkliflər, təlim materialları hazırlayırıqsa, sadəcə və sadəcə olaraq öz şirkət brendimizə uyğun rənglərdən istifadə eləməliyik, həmin uyğun şriftlərdən istifadə eləməliyik və özümüzün müəyyən bir mərkəzimiz var ki, hardan ki şəkilləri götürürük. Bu səbəbdən hər hansısa bir təqdimat hazırlayanda yaxşı olar ki, özünüzün şirkətinizin daxilindəki PR və marketing departamentləri ilə danışasınız. Əgər sizin üçün dizayn olunmuş xüsusi brendə uyğun rənglər, nələr istifadə olunmalıdır, nələr istifadə olunmamalıdır, bu tür konseptlər, logo harda yerləşməlidir, slaydın hansı hissəsində yerləşməlidir, bu kimi əgər tələblər varsa, mütləq qaydada onlara əməl eləməlisiniz ki, öz korporativ brendinizi həm təşviq eləyəsiniz, həm də qoruyasınız. Bunların hamısı ilkin slayt çox önəmlidir. Bizim təqdimatların həmişə başlanğıcı bu ilə başlayır. Orada insanlara yönəlik bir mesaj olmalıdır. Diqqəti cəlb eləməlidir. Fokusu cəlb eləməlidir özünə. Bu səbəbdən ilkin slaytları hazırlayarkən çalışın ən gözəl şəkillərdən istifadə edin. Bu təsiri artıracaq. Bu kimi slaytlardan da istifadə eləyə bilərsiniz. Hardakı birbaşa həmin sahə ilə bağlıdır. Korporativ mühitdə bu kimi səhifələrdən çox istifadə olunur. Həm cover page kimi, həm də səhifələrin ortasında. Biz sizinlə bunları necə hazırlayacağıq, onların texniki tərəflərinə də baxacağıq. Kimlərdə əgər eyni zamanda iki işi görmək alınırsa, eyni vaxtda həm qulaq asıb, həm də yoxlaya bilərsiniz. Yox, əgər siz sadəcə olaraq qulaq asmaq istəyirsinizsə, sonradan hazırlaya bilərsiniz və suallarınız olsa mənə müraciət eləyə bilərsiniz e-maildən. Biz çalışacağıq ki, onları cavablayaq. İlkin slayt bizim ana slaydımızdır. Bütün bunların hazırlanmasına başlamamışdan əvvəl, məsəl üçün, siz tutaq ki, bir təqdimat hazırlayasınız. Təqdimatı kimlər hər hansısa bir kağızda mı, beynində mi fikirləşir ki, əvvəlcədən bu təqdimat necə olacaq? Məndə solda nə olacaq, sağda nə olacaq, hansı şəkillər olacaq?
Kimler kağızda özü üçün heç olmasa çəkir ideyalarını? Sxemini çəkirsiniz mi əvvəlcədən? Xeyr, çəkmirəm mən. Əsasən bütün proqramda hamısına bir-bir istifadə edirəm. Hansının görünüşü daha uyğun olur, daha gözəl, xoş çarpırsa onu da seçirəm. Yəni, PowerPoint'ın öz proqramından istifadə edərək bütün qrafikləri bir-biri yoxlayıram. Yəni, siz hansını götürürsünüz? O dizayndakı formalar var, onu mu götürürsünüz? Yəni, əgər ki, maliyyəyə uyğun bir qrafik istəyirlərsə, bəli, əsasən onlardan istifadə edirəm. Sxem və təsvirləri animasiyadan istifadə edirik ki, ondan öncədən və ya yaxud da düşünün. Bax, PowerPoint-ı açdınız, yeni bir fayl yaratdınız. Ondan sonra nə edirsiniz? Birbaşa üstündə mi hazırlayırsınız? Kimlər master slide-dan istifadə edir? Mən birbaşa Çox üzr istəyirəm. Fariz Behbudov, Express Bank. Səsim eşidilir. Bəli, eşidirik. Buyurun. Açığı desəm, master slide-dan heç istifadə eləməmişəm. Uzun müddətli təlim deyirəm. Mən adətən mövzuya uyğun şəkillər axtarıb və ya dizaynlar verərək özüm, yəni, hazırlayıram o formada. Yəni, master slide-dan heç istifadə etməmişəm açığı. Okay. Bizim bugünkü əsas məqsədlərimizdən biri slide masterdən istifadə eləməyi öyrənməkdir. Çünki əgər siz slide masterdən istifadə eləmirsinizsə və hər slide-ı ayrı-ayrılıqda yığırsınızsa, yəni hər slide-ı ayrı-ayrılıqda toplayırsınızsa, o zaman gəlməsə iki dən slide görsədim. Baxın, bu slide-ı, iki növbəti slide-ı sizə göstərəcəm və onları necə sıfırdan dizayn eləyirik, mən sizə onu göstərəcəm və istəyirəm ki, siz nəyə fikir verəsiniz. Məsələn, bu slayd açıldı. Hamı görür, düzdür mü? Sizcə bu səliqəlidir mi? Səliqəlilik biraz müqayisədə bilinər, xanım. Yəni, nə iləsə müqayisə eləsək, hansının səliqəli olmaq. Çünki səliqəlilik də biraz nisbi şeydir. Yəni. Baxın, biz tutaq ki, təsəvvür eləyək ki, bir də təqdimat olacaqdı. Burada yazılan mövzular və adlar, bankdan da iştirakçılar var, yəni şərtidir hamısı. Biz, məsəl üçün, kredit məhsulları ilə bağlı məlumat təqdim eləyəcəyik ki, tutaq ki, istehlak kreditləri haqqında danışacaq, leasing kreditləri, lombard kredit haqqında, kənd təsərrüfatı kreditləri və s. Yəni, bu slayd təsəvvür edin ki, təqdimatçı danışacaq və bitəcək və ondan sonra növbəti slayd gələcək. Baxın, birinci slaydla ikinci slayda keçəndə, əgər başlıqlar oynayırsa, başlıq deyəndə görürsünüz kredit məhsulları ilə bağlı məlumat. İkinciyə keçdik istehlak krediti. Gözdə belə bir dəyişiklik olmamalıdır. Bəzi hallarda təlimçilər və yaxud da ki, istənilən təqdimatçılar müəyyən bir məlumatlar hazırlayanda onların özlərinin əvvəlki müxtəlif materialları olur və materialları nə edirlər? Deyir ki, aha, bu, tam bu mövzuya bunu da əlavə eləmək olar. Qıraqdan birini götürür, bir materialdan birini götürür, digərindən birini götürür, əlavə eləyir və yaxud da tekstləri götürür birini hər hansısa bir prosedurdan kopyalayır həmin slayda. Bunlar hamısı dizayn elementlərini körlüyən bir hallardır. Nə üçün? Çünki şriflər fərqlənir, slaytların başlıqları tərpənir, şəkillərin qoyulduğu yerlər tərpənir. Əgər biz ardıcıl olaraq şəkillərdən istifadə eləyəcəyiksə, hətta bir slaytdan digər slayda keçiddə şəkillər özü də axıcı olaraq eyni yerdə qalmalıdır. Və yaxud tutaq ki, kimsə İnsan Resursları Departamentində çalışır və bir təqdimat hazırlayır. İdarə heyətinin üzvləri, onların CV-ləri və yaxud da departamentlərin gördüyü işlər, onların hansı məsələlərlə bağlı kimə müraciət eləmək olar. Siz təsəvvür edin ki, şəkil qoymuşsunuz. Birinci yerdə mənim şəkilimdir, dördün dördə formatındadır, biraz yuxarıdadır, növbəti slayda keçən kimi şəkil biraz aşağı düşür. Bunlar hamısı slaydların görkəmini, necə deyərlər, körür. Bunları eləmək üçün, gəlin, mən sizə göstərdim ki, biz nə edirik?
Biz hər hansısa bir material hazırlamağa başlamamışdan öncə bizim ilk işimiz getmək olur view hissəsindən slide master. Və slide master'a gedəndə bu PowerPoint'in özünün klassik gördüyünüz səhifəsidir. Yəni siz normalda heç bir slide master və s. heç bir şey eləməsəydiniz bu şəkildə bir slaytlar əslində hazır şəkildə PowerPoint'a yüklənmişdir. Görürsünüz, özlərinin xüsusi formatı var, bölgüləri var, hansından ki, bir çox istifadə edir. Amma mən hər hansısa bir təqdimatı şəxsən özüm hazırlayanda ən birinci fikirləşirəm ki, mənim təqdimatım necə olacaq? Məsəl üçün, fikirləşirəm ki, yox, mənə tutaq ki, bu vota başlıq lazım deyil. Mən istəyirəm mənim başlığım kiçik olsun. Və yaxud da tekstin buradan yox, hamısında elə biraz aşağıdan başlasın. Bunu balacalaşdırıram və deyirəm ki, yox, məndə bu sağ hissəni şəkil qoyacam, qrafik qoyacam, göstəricilər qoyacam, portfel dinamikası qoyacam və s. və ilaxır. Yəni, əvvəlcədən öz yerimizi ayırırıq. Və bu kimi hallarda, siz burada görürsünüz, mən bunlarda, bu slaytlarda, bunlara placeholder deyirlər. Bura placeholder qoymuşam şəkil üçün. Bunlar nədir? Bu, əvvəlcədən sizin özünüz üçün qoyduğunuz şəkil hissəsidir. Görürsünüz, burada qoyuram şəkil. Biz bilirik ki, bizdə burada şəkil olacaq və ölçüsü buna uyğun olacaq. Aydındır mı bu hissə? Aydın. You, slide master. Slide master'ə daxil olandan sonra isə biz hazırlayırıq. Çox üzr istəyirəm, mənim burada qoyduğum placeholder nədən seçdi. Bu şəkildə hazırlayırıq və görürsünüz, bayaqlarım mənim sizə göstərdiyim slaytlar, bunların hamısı əvvəlcədən hazırlanıb. Məsəl üçün, bu mətn hissəsi necə olacaq? Gəldi, baxın. Məsələn, siz bir dənə burada başlığı əvvəlcədən tutaq ki, narıncı eləmək istəyirsiniz və yaxud da biraz tünd eləmək istəyirsiniz, fərqi yoxdur. Əvvəlcədən rəngləri müəyyən eləməklə bundan sonraki bütün slayt boyu öz rənglərinizi müəyyən eləmiş olursunuz. İstəsəz bu hissədə də, mən bura nə qoymuşam, istədiyim. Sadəcə olaraq bura qoymuşam belə bir shape, yəni buradakı figurlardan dizayn elementləri kimi istifadə edə bilərsiniz. Bunun hər hansısa bir mənası yoxdur. Sadəcə olaraq bir dizayndır. Üstünə iki dəfə klik eləyən kimi görürsünüz, burada rəngi çıxır. Rəngi seçə bilərsiniz. Yenə də öz istədiyiniz, dizayn eləyəcəyiniz rəngdə no line eləməklə həmin fiqurun kənarındakı xəttləri götürmüş olursunuz. Mən açdım, çıxdı. Və bizdə belə bir forma yaranmış olur. Əgər sizin loqovuz varsa, hamısını qoya bilərsiniz. Və yaxud da bəzi şirkətlər sadəcə olaraq bir dizayn elementi kimi bir dənə kənarda bir rəngi qoya bilərlər. Fərqi yoxdur. Bunların hamısı sizin özünüzün zamanla tətbiq eləyəcəyiniz müxtəlif necə deyim, dizayn elementləridir. Harada ki, müxtəlif dizaynlara baxaraq özünüz üçün müəyyən edə bilərsiniz ki, nə xoşunuza gəlir. Biz korporativ mühitdə işlədiyimizə görə bizə çoxlu animasiyalar, çox ağır şəkillər və s. bu mövzular lazım deyil. Nə qədər sadə olsa o qədər gözəl olacaq. Close master view eləyən kimi o bizim yaddaşımıza qalır. Və siz hər dəfəsində new slide eləyəndə sadəcə olaraq o elementi seçə bilərsiniz. Hansı ki, biz hazırlamışdıq. Baxın, burada artıq başlıq var. Siz bura nə yazsaz, məsəl üçün elə olsun bayaq ki, məsələn, kredit. Özü avtomatik onu format eləyir. Və biz əgər şəkilin üzərinə basırıqsa, məndə yüklənmiş şəkillər var, çoxlu, çox istifadə elədiyimə görə və Freepik-dən də seçdiklərim var.
Amma korporativlərdə əlbəttə ki, ancaq və ancaq şirkət daxilinə istifadə, şirkət daxili məlumatlardan istifadə edirəm. Buradan biz istənilən bir şəkli seçə bilərik. Və biz şəkli seçəndə o şəkli artıq həmin placeholder-ın içərisinə yerləşdirəcək. Bu sizə kömək eləyəcək ki, hər dəfəsində bu yer olmasaydı, mən şəkli yükləsəydim, şəkil nə boydaydısa o formada slayda gələcək. Baxın, biz sadəcə olaraq insert picture eləsək, ümumi slaydın özünə. Şəkil nə boydadırsa, onu gətirir və bizə lazım olmayan yerə qoyur və sonradan biz gətirib onu öz yerinə qoymalıyıq, sağa-sola çəkməliyik. Amma Slide Master-də siz əvvəlcədən bir necə deyim, yerini qoysanız placeholder olaraq, bu sizə çox kömək eləyəcək. Burada ikinci bir məsələ də var. Biz dedik ki, təqdimatları hazırlayanda ən əsas məsələlərdən biri növbəti slaytlara keçidin bir-biri ilə əlaqəli olmasıdır və proporsiyaların qorunmasıdır. Nə qədər ki, bizim slaytlarda proporsiya qorunur, bizim slaydımız o qədər gözəl olacaq. İndi biz təsəvvür eləyək ki, biz bu slaydı tutaq ki, özümüz hazırlayırıq. Bircə dəqiqə mən burada menyumu tərpədim. Və keçirik təqdim eləyən. Tutaq ki, ölçü tutaq ki, bizim üçün uyğundur. Sizin üçün uyğundur mu ölçünü? Ya istəyirsiniz şəkli bəlkə böyüdək, biraz balacalaşdıraq, necə düşünürsünüz? Əgər ki, sol tərəfdə nəsə yazılacaqsa, şəkil belə qalmaq daha effektiv ola bilər. Gəlin bir dənə test kimi eləyək. Baxaq ki, mətn olacaq və o mətn necə olacaq? Bu şəkildə olacaq. Yəni, təqdim eləyəndə görürsünüz, ax fonda çox sadə, gözü yormayan bir slayd bizdə alındı. Onu da qeyd edeyim ki, əgər siz təlim materialları hazırlayırsınızsa və yaxud da elə bir təkliflər hazırlayırsınızsa ki, bilirsiniz ki, onlar çap olunacaq. Orada şəkillərdən mümkün qədər az istifadə eləmək lazımdır. Bizim qara fonda çoxlu təqdimatlarımız var. Onların qara hazırlamağın əsas məqsədlərindən elə biri odur ki, onlar çap olunmasınlar və ətraf mühitə zərər vurulmasın. Yəni, həmişə onu fikirləşməliyik ki, bunun çap versiyası necə olacaq? Yəni, katriclərin istifadəsi baxımından göndərdiyimiz şirkətlərin çap eləməsi baxımından. Yox, əgər biz virtual treyninglər və yaxud da təqdimatlar hazırlayırıqsa, bu kimi şəkillərdən istifadə eləməyi tövsiyə edirəm. İndi gəlin, belə bir şeydir. Baxın, bu slaydı gəlin duplicate eləyək, yəni eyni bir kopyasını yaradaq və təsəvvür eləyək ki, ikinci slaydda bizdə kredit yox, tutaq ki, birincisində olsun, nə olsun, buna yazaq istehlak krediti. Tutaq ki, istehlak krediti haqqında məlumat verəcəyik. Digərisində isə SME kreditləri haqqında məlumat verəcəyik. Və ikinci şəkildə, birinci ilə ikinci şəkillərini əlbəttə ki, eyni saxlamırıq. Gəlin, ikincini dəyişək. Dəyişəndə sadəcə olaraq bunun üstündə change picture eləyirik və öz istədiyimiz yerdən o şəkilləri yükləməyə çalışırıq. Gəlin, mən bir şəkil seçim. Və baxın, nə baş verdi. Görürsünüz, birinci şəkillə ikinci şəkil pozuldu. Bunun üçün, əgər siz ola bilər ki, sadəcə olaraq şəkil deyil, məsələn, qrafiklər qoyursunuz. İstəyirsiniz ki, hər səhvəyə keçəndə qrafiklər ancaq bir nöqtədə olsun, bir xəttdən aşağıda olsun. Mən bilən çata baxım, çata deyəsən sual var. Çatda sual var ki, niyə qaranı istifadə edirik? Qara həm bizim brendin elementidir. Qara, yaşıl tonlar, qaranın üzərində yaşıl, qaranın üzərində ağ. Amma əgər bütün təqdimatı qara rəngdən istifadə eləyiriksə, bu onun çap olunmaması üçündür ki, heç kim onu çap eləmək istəməsin və
biz ağacları qoruyaq bu şəkildə. Sosial missiyamızla bağlıdır. Baxın, indi biz baxırıq ki, şəkil oynadı. Və yaxud da gələcəkdə qrafik qoyduz, bir histogramma qoyduz, fərqi yoxdur. İstənilən bir elementlərin əgər eyni xətt üzərində getməyini istəyiriksə, bizdə baxın, grid lines and guides, belə bir menyumuz var. Kimləri istifadə edib onlar? İstifadə edənlər var. Məndə avtomatik yanlı olduğuna görə, normalda siz hazırlayanda slaytlar belə ağ olur. Yəni, ağın üzərində hazırlayırsınız, düzdür mü? Amma ki, əgər grid lines qoysaz, artıq burada xanalara bölür səhvəni və siz şəkillərin başladığı yeri görürsünüz. Əgər daha sadə versiyada eləmək istəsəz, siz deyə bilərsiniz ki, mən istəyirəm ki, mən bu şəkili gətirim, qoyum bura və burada olsun. Və ona uyğun, rahat yerdə olduğuna görə götürüb bunu çalışıb çəkə bilərsiniz. Amma bu, yaxşı bir yol deyil. Bunun üçün nədən istifadə olunur? Sağ düyməni qeyd edirsiniz. Gəlin, biz belə eləyək ki, məsələn, biz istəyirik ki, bizim şəkillər bizim yazıdan yuxarıda olmasın. Belə olan halda sağ düyməni basırıq. Sonra, görürsünüz, burada grid and guides var və vertikal və horizontal yol göstəricilərimiz var. Bir dənə horizontal əlavə edirik. Burada artıq bizə horizontal bir xətt əmələ gəldi. Və bu xətti biz qoya bilərik düz yazının üstünə. Ki, məsəl üçün, buradan aşağıda olmaz. Bu xətti qoyduğumuz andan etibarən gələcək səhifələrin hamısında bu xətt əmələ gəlir. Görürsünüz? Və biz sadəcə olaraq həmin xəttə uyğun olaraq digər şəkilləri də dəyişə bilərik. Bəzi hallarda elə bir element ola bilər ki, siz istəyərsiniz ki, o 4 xəttin arasında olsun. Məsəl üçün, siz bu şəkilin sol və sağ tərəfi aydındır, yuxarısı, aşağısını bildiniz ki, üst-üstə düşür. Bəs bu sağ tərəfini eləmək üçün yenə də grid and guides, bu dəfə vertikal eləyirik. Eləyən kimi o xəttlər bura düşür, dartıb gətiririk düz şəklin yanına. Və biz indi bildik ki, bu necə ikisinin arasındadır. Eyni şəkildə aşağıda da eləmək olar onu. Deməli, bizim şəkilimiz bu xəttə qədər dartılmalıdır ki, müəyyən qədər yerinə oturmuş olsun. Görürsünüz? Və biz artıq bir slayddan digər slayda keçəndə şəkillərdə nə baş verir? Şəkil yuxarıdan eynidir. Amma aşağıda hissəsi ölçülərində fərqlilik var. Ya ölçülərini böyütməliyik və yaxud da bütün şəkillərdə eyni olmasını istəyiriksə, tutaq ki, istəyirik ki, belə bir uzunluqda olmasın, bunun kimi olsun. Yenidən həmin elementə əlavə eləyə bilərik. Yenidən horizontal bir xətt əlavə eləyirik. Deyirik ki, bura qədər olsun. Keçirik əvvəlki şəklimizə. Baxırıq ki, nə baş verib? Uzundur şəkil. Şəkil böyük olduğuna görə nə edə bilərik? Sadəcə olaraq onu kəsə bilərik. Ayı, bağışlayın. Mənim xəttim və crop edirik, kəsirik. Və bununla da bizim şəkillər gəldi və eyni formatda oldu. Bu hissə aydındır mı? Kimlərin sualı var? Bu sizin ən çox istifadə eləyəcəyiniz elementlərdən biridir ki, sizin slaytlarınız tamamilə bir-birinə oxşar, eyni formatda olsun. Bütün dizaynerlərin sizin hazırladığınız təqdimatları yoxlayarkən istifadə elədiyi əsas, necə deyim, yoxlama üsulu budur ki, bunlar eyni olsun.
Aydındır yazılıb. Ümid edirəm ki, istifadə edəsiniz. Və gəlin belə bir sual verək. Bəzi hallarda olur ki, sizin şirkətinizin logosu var. Logo fərqli bir rəngdədir. Yəni, onu dizayn edəndə elə eləyiblər ki, məsələn, sarıdır, amma tam da olaraq sizə gəl, sarı demək. Baxın, tutaq ki, buradakı görürsünüz, ekranda yaşıl var. Siz istəyirsiniz ki, sizin məsələn, bu mətn məhz bu yaşıl rəngdə olsun. Və yaxud da hər hansı bir figur qoyarsınız, indi onu növbəti slaytlarda göstərəcəm. Siz istəyirsiniz ki, məhz yaşıl olsun. O rəngi tapmaq üçün nə edirsiniz? Orada küpet aləti olmalıdır rənglərdə. Onu seçirik. Yəni, məncə... Bəli, bəli. Eyedropper'dan bəli istifadə edirik. Eyedropper bu mənada çox yaxşıdır. Siz sadəcə olaraq seçirsiniz rəngini dəyişmək istədiyiniz elementi və burada eyedropper var. Bütün bu rəng palitrasının altında eyedropper'ın üstünə bassaz və seçsəz. O, mənə niyə seçmədi? Məhz həmin yaşıl rəngdə olacaq. Əgər biz normalda axtarsaq, bu yaşıl rəngi tapmağımız kifayət qədər uzun çəkə bilər. Bu aydındır mı? Mənə bir nəfər demişdi ki, əvvəllər bunu tapmaq üçün çox uzun saatlar sərf elədiyi vaxtlar olub. Eyedropper-dən istifadə eləməklə bir slayddakı rəng ahəngini bir-birinə uyğunlaşdıra bilərsiniz. Çalışmaq lazımdır ki, həm istifadə olunan şəkillərin mövzuya aiddiyindən əlavə, slaytda istifadə olunan rənglər bir-birinə ahəng təşkil eləsin. Belə bir qayda eşitmişsinizmi təqdimatlarda ki, bir slayt bir ideya olmalıdır? Kimlərə eşidib? Kim tətbiq eləyir bunu? Bir ideya, yəni bir fikir. Bir fikir bildirəsiz, ona aid bir slayt hazırlanması. Həmişə mən o prinsipdən hazırlayıram. Bəs tutaq ki, biz bir qaydanı izah edirik, bir məhsulla bağlı xüsusiyyətləri izah edirik və müasir dizayn prinsipləri deyir ki, bullet point-dən istifadə eləmək olmaz. Necə eləyirsiniz ki, bullet point olmasın? Baxın, təsəvvür edin ki, mən sizə deyirəm ki, bu testlərin qarşısındakı bullet pointlər var. Ha? Bu bullet pointlər olmamalıdır. Bunu bəs biz necə əvəz eləyək? Kimlər bu infografikalardan istifadə edir? Görsünüz, sadəcə olaraq 1, 2, 3, 4... Mən daha çox... Mən belə istifadə edirəm ki, Google-da PNG variantında bəzən bəyəndiyim butonlar olanda onları istifadə edirəm. Yəni, siz baxırsınız ikonların rənginə, Aytan xanım? Bəli, həm rənginə, həm də slayda uyğun olub olmamağına görə seçirəm. Kənarda ikonları və yaxud da müxtəlif infografik... Onların rəngi dəyişə bilirmi, yoxsa yox? Mənim özümdə olub ki, kənar üçün axtarmışam və çox çətinliklə tapmışam. Harada ki, müxtəlif saytlarda paylaşırlar rəngi dəyişilə bilən infografikaları. Bizim özümüz daxilimizdə bunlar Deloitte-un özünün bir time saver adlandırdığı, bizim vaxtımıza qənaət eləmək üçün hazırlanmış bir fayllar var və orada hər bir mövzuya aid bizim ikonlarımız, infografikalar, cədvəllər və s. var, hansını ki, istifadə edə bilirik.
Amma o demək deyil ki, biz həmişə ondan istifadə edirik, amma ikonlar çox kömək olur. Bu həm slaytları gözəlləşdirir, eyni zamanda da bullet pointları yığışdırmış olur. Və eyni qaydada bu ikonları da, bayaq dediyim kimi, kənardan yükləyəndə çalışın eləsini tapın ki, onlarda da məhz bu eyedropper işləsin. Yəni, eyedroppera uyğun rəngləri istəyirsiniz dəyişin, istəyirsiniz boz saxlayın, istəyirsiniz başqa rəng deyin. Bu qoyulmuş ikonlar da rəngə uyğun olmalıdır. Şirkət brendinə istifadə olunan rənglərə və slayda uyğun seçilməlidir. Bəs kimlər animasiyadan istifadə edir? Biz istəmirik ki, əgər əvvəllər sinif otağında çoxlu təqdimatlar olanda, auditoriyanın daxilində təlimçi daha göz önündə olurdu və hətta bütün bu bullet pointları səhv eləyib, hamısını birdən göstərsəydi belə öz iştirakçılarına bir-bir izah eləyirdi və bu gözə çarpmırdı. Amma indi təqdimatlar online platformaya keçdiyinə görə nə baş verir? Siz əgər əvvəlcədən bütün teksti göstərirsinizsə ki, nə haqqında danışasınız? Belə olan halda iştirakçının marağı itir. Və biz bir slayt, bir fikir elementindən kənarlaşmış oluruq. Yəni, biz animasiyalara, mətnlərin növbəlliklə gəlməsinə bir növ səhifənin dəyişməsi kimi baxmalıyıq. Yəni, təqdimatçı birinci deyir ki, biz sizlə danışacağıq istehlak kreditləri haqqında, onların administrasiyası baxımından, faiz dərəcələri, müddətləri, şərtlər və s. Daha sonra isə keçəcəyik, məsəl üçün, leasing kreditinə, onunla bağlı şirkətdə baş vermiş dəyişikliklər və s. Təlimçi onun haqqında bir-iki cümlə deyir və növbəti-növbəti. Bu ola bilər şirkət daxilindəki qaydalar, prosedurlar, gündəlik ola bilər ki, biz bugün hansı məsələlərə toxunacaq. Və bunlar hamısı animasiya ilə gəlir. Animasiyalardan istifadə edən var mı? Bəli, mən istifadə edirəm. Hal-hazırda biz demək olar ki, hər gün təqdimat hazırlayırıq, press release. Onun əsasında animasiya və animasiya hətta olmayan, belə deyək. Aydındır. Mətnlərin arasında mən istədim ki, biraz şey qoyaq, biraz aralı olsunlar. Biz əgər bu mətnlərin birdən-birə göz önünə gəlməsini istəmiriksə və yaxud da təsəvvür edin ki, korporativ təlimlərdə siz bir məsələ hazırlamışsınız və məsələnin həllini yazmışsınız. Əvvəlində məsələni verirsiniz ki, bu riyazi düstur üzrə filan şeyin hesablanması və yaxud da ki, test verirsiniz və təsəvvür edin, test var, 3 dənə test cavabı var, variant var və cavab var. Onların təlimlərdə bəzən çətin olur təzdəndən oturub burada hesablamanı göstərmək və təlimçi əvvəlcədən sadəcə olaraq yaza bilər ki, məsələn, bunu necə hesabladı? Tutaq ki, yazır ki, 12 böl 12 böl 4 məsəl üçün, vur 3. Bu məsələnin həllidir. Və istəmir ki, iştirakçı onu əvvəlcədən görsün. Test cavablarını saxlaya bilər. Cavabın özünü isə animasiya kimi verə bilərik. Belə olanda SME ilə bağlı tutaq ki, sualları verəcək. Növbəti kliki basanda, yəni növbəti elə bilin ki, səhifəyə keçid kimi cavab onda gələcək. Və yaxud da mövzuları sadəcə olaraq, ardıcıl olaraq bu şəkildə eləmək olar. Yəni, gördüyünüz kimi bunların üstündə bir neçə dənəsi var. 1, 2, 3, 4. Yəni, sizin next növbəti düyməni, növbəti səhvəyə keçid eləyəndə ən birinci istehlak krediti gəlir, sonra leasing gəlir. Sonra Lombard krediti gələcək, sonra kənd təsərrüfatı krediti gələcək.
Animasiyalar aydındır mı? Sırf animasiya hissəsindən eləyirsiniz. Burada müxtəlif formalar var və siz onları seçdikcə özü göstərəcək və çalışın onu da bir dənəsindən istifadə edin. Yəni bütün slaytlar boyunca ya aşağıdan yuxarı gəlsin, ya soldan sağa gəlsin, ya sağdan sola gəlsin. Hamısını bir-birinə qatıb qarışdırmamağı tövsiyə edirəm. Yəni çat hissəsinə baxın. Bəli deyildi. Və biz əgər dizaynla danışırıqsa və dizaynın bir-biri ilə əlaqəsindən danışırıqsa, məsələn, burada bir şey təqdim elədi, ikincisində başqa birini təqdim elədi və üçüncü bir səhvəni də dizayn eləyəndə bunlar hamısı eyni konseptdə olmalıdır. Məsələn, birinci əgər slaytda bizdəki infografika tünd boz idisə, ya onları eyni şeyə saxlaya bilərik və yaxud da eyni formanın başqa rəngdə istifadə edə bilərik. Yəni, növbəti slayda keçəndə hər hansı yeni bir başqa rəng, başqa bir formatda mətin, başqa bir formatda elementlər əmələ gəlməməlidir. Bütün slayt boyunca bir-birinə oxşar, axıcı bir təqdimat olmalıdır. Mən bunu da eynisini Slide Master-də hazırlamışam. Və Slide Master-də hazırlayanda çox sadə bir şəkildə nə etmişəm? İstəyirəm ki, eyni qalsın. Sadəcə olaraq əvvəlki hazırladı. Həmişə çalışın ki, bir şey hazırlayın, sonra onu onun üzərində işləyin. Bunu da duplicate eləmişəm. Sadəcə olaraq buradan şəkli silmişəm. Bunu balacalaşdırmışam. İndi asılıdır ki, sizdə neçə dənə olacaq. Və sadəcə olaraq yan-yana düzmüşəm. Bu bizə nəyə kömək edir? Bu bizə kömək edir ki, gələcəkdə yerləri eyni olsun. Biz əlavə hər bir bu qutunun dizaynına vaxt ayırmayaq. Və bu şəkildə bir yeni bir slide masterimiz yaranmış olur. Və siz gələcəkdə istəsəz, New slide eləyəndə istənilən birini seçirsiniz. Artıq sizdə bu boşdur. İstədiyiniz kimi dəyişə bilərsiniz. Həm başlığını, həm mətnini. Bu şəkildə dəyişikliklər eləyə bilərsiniz. Sonra bu ilk səhifələrin yaradılması haqqında da mən bəzi şeyləri deyim. Bu slide master da eləyə bilərsiniz. Özünüz də sadəcə olaraq üstündə də eləyə bilərsiniz. Mən slide master da hazırlamışam ki, sonradan üzərində yazılar və s. yazılanı şəkillər dəyişməz. Burada məndə iki dənə element var. Biri sadəcə olaraq şəkildir. Görürsünüz, sadəcə olaraq şəkili qoymuşam. Və müxtəlif formalar ki var, bu shape var ha, ən sadə. Bunlardan həmişə dizayn üçün istifadə edə bilərsiniz. Sadəcə olaraq oradan başqa bir, hansını seçək, istənilən bir fərdi bir şey seçmək olar. Bu şəkildə seçə bilərsiniz. Mən formalarda sizə bir şey göstərmək istəyirəm. Ona görə biraz fərqli götürdüm onu. Vadiyi belə getdi. Baxın, bu formanın şəffaflıq dərəcəsini dəyişmək olur. Üzərinə iki dəfə basanda sağ tərəfdə artıq onun xüsusiyyətləri yaranır. İstəyirsə, bu şəffaflıq dərəcəsini dəyişə bilər. Artıq 6 və yaxud da ki, altındakı şəkillər və s. görsənmiş olacaq. Rəngini dəyişə bilərik. Qara da qoya bilərik. Məsələn, bir tam fərqli bir rəng qoya bilərik. Qırağından həmişə xətləri yığışdırırıq. Və çox yaxşı bir xüsusiyyət var, send to back. Arxaya eləyəndə o
yazının arxasına keçmiş olur. Bunu da send to back eləsək, bundan əvvəlki bizim forma bir növ onun üzərində əks olunmuş olur. Və istəsəz bu qalan ağ yerin rənglənməsini istəyirsinizsə, onun background'unu dəyişə bilərik və background'u ağ yerinə yaşılın tamamilə başqa bir tonunu da seçmək olar. Və burada sadəcə olaraq rənglərin bir-birinə qarışmasını siz müşahidə edəsiniz. Deməzim ki, bu yaxşıdır. Sadəcə olaraq nümunə üçün sizə göstərirəm ki, bunu biraz üzərində işləyərək siz qərar verə bilərsiniz ki, necə olsun. Bəlkə müəyyən qədər dar eləyə bilərsiniz, müəyyən qədər geniş eləyə bilərsiniz və yaxud da sadəcə olaraq bunun içərisində verə bilərsiniz həmin rəngi. Fərqi yoxdur. Sadəcə transparentlik xüsusiyyətindən istifadə eləmək olar və gələcəkdə siz nə vaxt bu slaydı istifadə eləsəz, sadəcə olaraq biz nə edəcəyik? Ancaq onun üzərindəki yazını dəyişəcəyik. Və əgər slayt masterindən hazırlanıbsa, sizin əlimizin digər yerlərə dəyməməsindən asılı olmayaraq, burada dəyişikliklər olmayacaq. Və yaxud istəsəz şəkillərə placeholder qoya bilərsiniz, ona uyğun dəyişə bilərsiniz. Bunlar hamısı mümkündür. Mənim bugün toxunmaq istədiyim məqamlar bunlar idi. Amma sizin nəsə suallarınız varsa slaytlarla bağlı hazıram cavablamağa və yaxud da müzakirə eləməyə. Təşəkkür edirəm, amma yenə də bir dəqiqə kimdəsə suallar var. Bir sual vermək istəyirdim, Nərgiz xanım. Buyurun. Deməli, siz dediniz ki, şəkillər, çox sağ olun, şəkillər çalışmalıyıq ki, eyni hizada olsun da. Bəs bütün ekranın şəkildən ibarət olması, yəni əgər açıq rəngli şəkildirsə və ya üzərində, bütöv ekranda şəkildir, üzərində dediyiniz kimi shape qoyuruq, rəngini, görünürlüyünü elə bir ki, azaldırıq. Bildizlərin necə formanı nəzərdə tuturam. O formada düzgün sayılır, yoxsa necə? Ola bilər, bəli, ola bilər. Bu formadan çox istifadə edirlər. Yəni, arxa bütünlüklə şəkil olur. Onun üzərində bir ekran kimi həmin formadan, transparentlikdən istifadə edib, üzərində bir box yaradırlar, placeholder olaraq və onun üzərində gedir. Burada da fikir vermək lazımdır ki, məsələn, mən bəzən görmüşəm, birində arxa fonda bitkilərdir, o birisində arxa fonda şəhərdir, digərində isə kosmosdur. Yəni, belə olmamalıdır. Oradakı seçilən şəkillər də yenə də həmin arxa fona uyğun olmalıdır. Üstündəki yazılar və tekst hissələri, bu mətnlər çox qısa olmalıdır və yenə də nəzərə almalıyıq ki, bu elə bir təqdimat və yaxud da elə bir material olacaq ki, onu qarşı tərəf çap eləmək. Yəni, ancaq açılıb kompüterdə baxmalıdır. Bu masterclassın davamı olacaq. Əgər sizə maraqlıdırsa, nələrsə yenə də barəsində danışmağımızı istəyirsinizsə, bizə yazın. Bizim masterclasslar mütəmadi olacaq. Yenə də davamı var. Və biz onları təşkil edəyərik. Bizim fikirlərimiz çox önəmlidir. Nəzərə alarıq.